əslində gözlədiyimiz hədəfə elə bilər yetişdik. Bugün məqsəd burada tək bir siyasi məhbusdan məqsəd deyildi. Həm də Xocalını tanıtım kimi, həm Qarabağın azadlığını tələb eləmək və ağırlıq olaraq amma Azərbaycandakı siyasi, günahsız insanlara, siyasi məhbusları dəstək vermək üçün buraya yaşamışdır. Sağ olsunlar dostlar, biz elə bilən istədiyimiz hədəfə yaxınlaşdıq və tədbir güzəl keçdi. Sağ olun sizləri də ki, Kanal 13-ü canlı yayınladı. Mən çox təşəkkür edirəm sizlərə. Azərbaycanın istənilən problemində, Azərbaycanın istənilən tədbirində sizlər öndə durursunuz və ona görə siz rəhbərliyə sizlərə təşəkkür edirəm. Bugün Avropanın, Almaniyanın hər yerinə gələn dostlarımız, təbii ki, bu ümum Avropa mitingi deyildi. Bu sadəcə olaraq bir başlanğıc siyasi məhbuslara dəstək adı ilə bundan əvvəl də mitingimiz olmuşdu. Bu da bir başlanğıcdır və bu hədəfimiz də Azərbaycandakı siyasi məhbuslara həm mənəvi dəstək olmaq, həm Azərbaycan rəhbərliyinə bir növ bir mesaj göndermek ki, bu oyunlara son verilsin, bu siyasi oyunlara son verilsin. Azərbaycanda bir barışa ihtiyacı var. İstər Qarabağın probleminin həllində, istər diğer problemlerimizin həllində Azərbaycanda xalqın bir barışa ihtiyacı var. Yoxsa günahsız insanları içəri doldurmaqla biz bir yere gidə bilirik. Bu hökumət də əgər düşünürsə ki, gəncləri bu yoldan susturmaqla bunun önünü ala bilər, hakimiyyəti müəyyən miqdar uzada bilərlər, yanılırlar. Bunun nəticəsi doğrudan da kimsə istəməz. Bizlərin də, Avropada yaşayan bizlərin də xüsusilə qəlbimizdən keçmir Azərbaycanda hər hansı bir qarşıdurma yaransın, hər hansı bir xaos yaransın, yaranmasını istəmərik. Ona görə Azərbaycanın barışa ihtiyacı olduğu üçün hökumət bu yanlış yoldan çəkilməlidir, xalqa dönməlidir, xalqın içində dönməlidir, xalqın istəklərinə qulaq asmalıdır. Azərbaycandakı o korrupsiya, o rüşvətxorluğa, Azərbaycandakı o qanunsuzluqlara son qoyulmalıdır. Bir qrup məmur tərəfindən bu xalq doğrudan pis vəziyyətə qoyulur. Baxın, qaçqınlara, məcburi evindən qaçqın düşmüş o insanlara görün nə cür münasibət var Azərbaycanda. Biz Avropada yaşayanlar, mən şəxsən Almaniyada gələn qaçqınların vəziyyətinə baxıram, Alman dövlətinin yaratdığı şəraitə baxanda, hansı ki bir yabancı bir ölkənin, öz ölkəmizdə qaçqın düşmüş o insanlara münasibətə baxanda doğrudan ürəyim ağrıyır. Və bizim insanlarımız, Azərbaycan xalqı buna layiq deyil. Azərbaycan xalqı daha güzel şeylere layıktır. Azərbaycan xalqı daha güzel bir dövlət sisteminə layıktır. Biz dünyaya bir daha bunu sübut eləmişik. Müsavat hələ 100 il bundan qabaq Azərbaycanda ilk demokratik, şərqdə ilk demokratik dövləti quran bu müsavat partiyası. Və o vaxtda nümunələri götürəndə biz buna layiq olan bir millət deyilik, bunu görürük. 100 il bundan qabaq əgər biz doğrudan belə bir dövlət qurabilmişiksə, bu gün nədən biz? Buna imkan var, potensialımız var. Xaricdə yaşayan bax bu gənclərin potensialından istifadə olunmalıdır. Bu ailələrdən istifadə olunmalıdır. Yerdəki o gözəl gənc kadrlardan istifadə olunmalıdır Azərbaycan dövlətçiliyi. Demokratik, hüquqlu bir dövlət qurulmalıdır. Bunu çox istəyirik. Bu çox ehtiyacımız var və son zamanlar istər ekonomi sahədə, istər siyasi sahədəki siyasətin iflasa uğraması da onu göstərir ki, buna çox ehtiyac var və təcili bu islahatlar aparılmalıdır. Azərbaycan hökuməti papağı başına qoyub biraz fikirləşməlidir. Bu krizdən çıxmaq üçün fəlakət, doğrudan fəlakətə gedirik. Bunu kimsə zarafat eləməsin. Bizi bəlkə içəridə olanlar dəqiqliklə görə bilmir. Kənardan baxanda bir Azərbaycanlı olaraq bizləri çox narahat edir. Azərbaycan dövləti təhlükə altına girir. Azərbaycan xalqı, baxın, hər gün yüzlərlə, 200-lərlə insan Almaniya, Avropaya üz tutur. Nədən? Nədən biz o böyüdə sərvəti olan bir ölkə bu imkanı yaratmayaq ki, o gənclərimiz orada insan kimi təhsil alsınlar, insan kimi yaşasınlar? Nədən müalicə olunmağa hamısı bura qaçırlar? Nədən səhiyyə? Nədən təhsilimiz bugünə salınır? Bunları oturub fikirləşmək lazımdır. Mən hesab edirəm ki, Azərbaycandakı demokratik qüvvələr, İçərisində yetərincə imkan var, potensialı var ki, bu demokratik dövləti qursun.
xalqımız birləşməlidir. Bütün umukçuları, o cılız, qısır tartışmaları bəzən Avropada daşıyırlar. Mən bugün gördüm bir neçə dənə, 5-3 dənə cəhətçi dostlarımızı da gördüm. Amma çox təəssüf elədim ki, burada yüzlərlə bizim cəhətçilər də var, bugün öndə olmalıydılar. Onların liderlərindən var burada. Çünki bizim o şəkillərə baxdınız, biz orada heç fərq qoymadan, heç bir siyasi məhbusa özümüzünki kimi baxdıq. Müsavat olaraq biz bu günləri heç bir fərq qoymadan o mitingi təşkil edir, o şəkillərin təşkil olunması, o şarların havaya buraxılması, baxın nə gözəl bir şey olur. Hər siyasi məhbusun Şəkidə olan bir şar havaya buraxıldı. Bütün Almanya dağılma şərtində. Biz buna fərq qoymuruq. Biz fərq qoymuruq. Bunlar da fərq qoymasın. Çox könlüm çox istəyirdi, amma təəssüflər olsun ki, bu günləri biz o qısır tartışmalardan hələ də uzaqlaşa bilməmişik. Azərbaycandakı o qısır tartışmaları Avropaya da daşımaq istəyənlər var. Amma yenə də təşəkkür edirəm hamısına. Dövlətçiliyimizi sevən, Azərbaycanı sevən hər kəs buradaydı. Fərq qoymadan. Buradaydılar, burada iştirak edədilər. Və bu gözəl bir nümunədir ki, biz Azərbaycanın gələcəyi üçün, Azərbaycanımızın xoşbəxtliyi üçün bir arada olmalıyıq. Eyni şeyi mən Azərbaycanda gözləyirəm. Azərbaycandakı bütün siyasi qüvvələrdən gözləyirəm bunu. O xırda, cılız, bayaq dediyim kimi qısır tartışmaları kənara qoyub bir şey düşür. Hədəf nədir? Hədəfimiz, hamımızın hədəfi Azərbaycanda demokratik bir dövlət qurmaq. Hamımızın hədəfi insan haqlarının öndə olduğu, hüququn yüksəkdə olduğu, ən yuxarıda olduğu bir dövlət görmək istəyirik. Bu hamımızın, bütün müxalif qüvvələr bunu istəyirlər. Ola bilər ki, bizim stratejidə dəyişiklik olsun, müəyyən yerlərdə anlaşılmazlıq olsun, amma bu o demək deyil ki, bir-birdən uzaq duraq. Biz hədəfə çatmaq üçün, Azərbaycanı indiki fəlakətdən qurtarmaq üçün bütün müxalifət qüvvələr umuqüsünü kənara qoyur. O xırdacılız şəxsi maraqları kənara qoyub birləşməli və bu dövləti qurmalıyıq. Bu dövlətçilik qurulandan sonra xalq özü sözünü deyəcək. Xalq deyəcək kim daha çox uyğun görəcəksə onu da hakimiyyətə gətirəcəkdir. Amma bugün bütün hədəfimiz yönəlməlidir o sistemə qarşı. O sistem Azərbaycanı fəlakətə aparmaq üçün Azərbaycanın başına gətirilən bir sistemdir. Bizim hədəf insanlar deyil, hədəfimiz İlham Əliyev deyil. Nə də o birisi deyil. Hədəf bu sistemdən qurtarmaqdır. Çünki bu sistemi gətirən və o adamları da ora təyin edən Rusiya Azərbaycanı çökdürmək üçün, bu fəlakətə sürükləmək üçün bu oyunu oynayır. Bizi istəməyən qüvvələr bu fəlakəti gətirmək üçün, bu insanları başımıza gətirir. O zaman bu insanlar, bunlar şəxsi bir hədəfimiz deyil bunlar. Bizim hədəfimiz demokratik, azad bir cəmiyyət qurmaq. O iqtisadiyyatı, güclü iqtisadiyyatı xalqımızın refahına yönəltmək və müsavat olaraq Azərbaycanda mən bilirəm ki, yetərincə potensialı var digər siyasi təşkilatlarla da bərabər. Buna imkanı var. Eyni zamanda AKM olaraq Avropada fəaliyyət göstərən bizim artıq yüzlərlə üzvümüz və dünyanın, Avropanın böyük ölkələrinin əksəriyyətində təşkilatlarımız var, fəaliyyətə başlayıblar. Mən onu da çatdırmaq istəyirəm ki, bir təşkilat olaraq Avropada qeydiyyatdan, rəsmi qeydiyyatdan keçmiş və rəsmi təşkilat olaraq fəaliyyət göstərən AKM olaraq həmişə Azərbaycan xalqının yanında olacaq, istər demokratlaşması uğrunda mübarizədə, istər Qarabağın azadlığı uğrunda, istər Xocalının soyqırımının tanıtımı uğrunda, bütün problemlərdə xalqımızın yanındayıq və fəaliyyətimizi daha da gücləndirəcək. İnşallah Avropada güclü bir diaspora formasına düşəcəkdir. Mən arzu edərdim ki, digər siyasi qüvvələr də özləri də təşkilatlansın və yaxud elə AKM-lə bərabər təşkilatlansın, AKM-dən bir örnək götürsünlər, təşkilatlansınlar ki, biz Azərbaycanımıza həm Avropada tanıtdırmaqda, həm də onun haqları müdafiəmizdə gücümüz olsun. Bir dəqiqə bir söz demək istəyirəm. Mən də Almaniyaya mən də təşəkkür edirəm ki, bizə bu imkanları verib. Digər tərəfdən mən çox azərbaycanlı vətəndaşlarım Almaniyada dincəlir, nəfəs alır, güc toplayır. İlham bəyin özü, mən 50 ilə yaxındır. İlham bəy 20 ildən çoxdur. Burada güclənirik, Avropadan güclənirik, Hollandiya, Almaniya, digər ölkələr. Və burdan güclənib mütləq Azərbaycana bir şey eləyə biləcəyik. Hal-hazırda mən dostlara dedim, yəqin eşidənlər eşitdi. Almaniya hökumətindən Ermənistana 25 milyon pul gedir, onun qarşısına çıxa bilmişəm, sözümü deyə bilmişəm. Almaniyanın maliyyə naziri deyib ki, bunu dayandıra bilərik. Mən dedim, Ermənistana da 50, ikisinə bir də 50 milyon gedir. Hər ikisi Rusiyadan silah alır. Rusiyada barışdırıcıdır. Kişi güldü. Dedim, bu nə oyundur? Oyun olmasın.
Almaniyada pul qalsın, sərf olunsun Azərbaycanlılara, Azərbaycan-Alman münasibətlərinə, laf Ermənistan-Almaniya münasibətlərinə olur olsun, sülhün yaranmasında Almaniya daha çox rol oynayır, oynayacaq. Nəinki Rusiya, Fransa, Amerika üçü birlikdə topa cəm halında götürəndə. Ona görə lütfən bu ölkəyə də təşəkkürümüzü bildirməliyik. Hər zaman. Bayraq da arxada dalğalanır, mənə çox xoşdur. Deməli, mən Rövşən Yunusoğlu Qəmbər olaraq hazıram Almaniyada kim varsa, hamısının problemin həllinə gücüm çatmayanda İlham bəyə deyirəm. İlham bəy, bunu sən bax, obrusuna mən bax, İlham bəy də mənə də göndər, Rövşən bəy falan var. İlham bəy Almaniyada, Avropada çox böyük bir fəaliyyəti yürütdü. Mən çox razıyam, belə vətənpərvər oğlanlarımız azdır, bəlkə də barmaqla saymaqdır. Tanıyın və qaldırın ki, o da rəhbərlik eləyə bilsin, o da kömək eləyə bilsin. Belə, bu mitingdə yadda qalan mitingdir. Həm Xocalıdır, həm haqq-ədalət mitingidir, həm hüquqi dövlətçilikdir. Mən istərdim ki, bütün Azərbaycan vətəndaşları yaxınlaşsın, bütün də olunmursa 90% yaxınlaşsın. Çünki Qarabağ üçün, başqa məsələlər üçün birliyimiz lazımdır. Amma orada qorxdular. Qorxdular ki, bu İsa Qəmbərin qardaşıdır, yoxsa birdən başqa fikir söyləyə bilər. Başqa fikir deməyəcəkdim. Deyəcəkdim ki, Almaniyanın pulu qalsın Almaniyada, Qarabağdakı barışa sərf olunsun. Başqa fikrim yox idi. Amma qorxdular dedilər, amma orada da protest yarandı ki, niyə Rövşən bəyə söz vermədim? Bu barış istəyən adamdır. Mən hamının barışı. Mən bir qrupundan deyil, müsavatçıları çox sevərəm, müxalifəti də sevirəm. Amma deyir ki, xristiyan dinində bir cümlə var ki, deyir, yaxındakı insanı özün kimi sev. İkinci cümləsi də odur ki, düşməni də sev. Mən düşməni sevə bilmərəm, amma hörmət eləyirəm ki, gəl sülh yaradaq. Ona görə bu miting çox əhəmiyyətli oldu. Sağ olun, gələnlər hamısı sağ olun. Dostlar, sağ olun. Məclisin toplantısına keçəcəyik. Xahiş edirəm, məclisi mənə unutmasınlar. Çağlar bəy adresi göndərib. Burada kimi bir təşəkkür edirəm mən də. Sizlərə burada xeyli jurnalistlər var. Kanal 13 var. Dəyərli, həqiqətən Avropada istədiyimiz jurnalistlər burada bizə dəstək verir. Mən öz adımdan təşəkkür edirəm sizə. Və bildiyiniz kimi, Müsavat Partiyası Avropa Koordinasiya Mərkəzi Avropanın müxtəlif şəhərlərində artıq təşkilatlanıb. Şöbələrimiz daha da artıb. Mücadiləmiz daha da genişlənir. İstək və arzularımız demək olar ki, yavaş-yavaş həyata keçirilir. Və bu yolda da biz bizə olunan bu təzyiqlərdən biz yenilməyəcəyik. Yəni biz bu təzyiqlərdən bu bizə olunan bu xoş olmayan tavırlardan biz yenilməyəcəyik. Mübarizəmizi davam etdirdik. Müsavat Partiyası Avropa Koordinasiya Mərkəzi ciddi bir təşkilat olaraq Avropada öz gücünü gördüyünüz kimi göstərir. Bugün Müsavat Partiyası Avropa Koordinasiya Mərkəzində gerçək müxalifətçilər birləşir. Gördüyünüz hər şey burada. Gerçək müxalifətçilər var burada. Ölkəmizin istəklənməsi üçün, ölkəmizin demokratikləşməsi üçün biz mübadilə aparırıq, mübarizə aparırıq. Və bu yoldan da dönən deyilik. Və bu yolda bizimlə olan insanlar bizim əzizlərimizdir. Bizimlə birlikdə olmayan insanlar da bizim əzizlərimizdir. Və inanırıq ki, onlar da gələcəkdə bizimlə bərabər olur. Sağ olun, təşəkkür edirəm. Mənim. Çox sağ olun. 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 Belə şahid olduğunuz bu mitingin əsas hədəfi Azərbaycanda diktatura rejimi yox demək idi. Siyasi məhbuslara azadlıq tələbi idi. Qarabağa azadlıq tələbi idi və Xocalını unutmamaq mövzusundə idi. Niyə biz mütəmadi olaraq bu şəkildə tədbirləri keçirdik? Yəni artıq gəlmişik, Avropanın müxtəlif ölkələrində yerləşmişik. Ya bunu keçirməyə də bilərik, amma bizim hamımızın qarşısında bir vətəndaşlıq borcu var. Bu borc ondan ibarətdir ki, Azərbaycanda baş verən bütün hadisələrə neqativ yanaşmamaq şərti ilə haqqı, ədalətin tərəfində olub orada baş verən neqativ halları Avropa ictimaiyyətinə çatdırmaqdır. Nəyə görə biz Avropa ictimaiyyətinə bunu çatdırmaq istəyirik? Və mitingdə də qəbul olunan qətnamədə də göründü ki, əsas Avropa ölkələrinin rəhbərlərinə, parlamentlərinə, partiya sədrlərinə, o cümlədən Avropa parlamentinə, Avropa şurasına yönəlik bir müraciət hazırlanıb. Bu müraciətdə əksini tapan məsələlər Azərbaycanda insan haqlarının pozulmasıdır,
Azərbaycanda mülkiyyət hüququnun pozulmasıdır. Azərbaycanda seçki hüququnun pozulmasıdır. Azərbaycanda azad mətbuatın üzləşdiyi problemlərdir. Və bir çox bu kimi neqativ halların qarşısının alınması üçün onların əməli fəaliyyət göstərməyə çağırırıq. Nəyə görə çağırırıq? Çünki Azərbaycan hökuməti beynəlxalq öhdəliklərə imza atan zaman öhdəlik götürmüşdür ki, məhz sadaladığım məsələləri həlli gələcəkdə Azərbaycanda öz həllini tapacaq. Amma bunun əvəzinə biz gördük ki, bu müqavilələr imzalanandan sonra Azərbaycanda vəziyyət daha da çətinləşir, daha da pisləşir və günü gündən də bu ağırlaşır və ölkənin bu şəkildə davam etməsi böyük bir fəlakətə gətirə biləcək bir addıma sürüklənir. Ona görə vaxtında bu məsələlərə münasibət bildirmələrini, yəni ikili standartlarla yanaşmamaq, kürüz diplomatiyasına son qoyulmasını, rüşvət diplomatiyasına son qoyulmasını və həqiqi mənada Avropa dəyərlərinin Azərbaycanda da işləməsi üçün əməli tədbirlər götürülməsini onlardan tələb etmişik. Və mütəmadi olaraq bu tədbirlərimizi də gələcəkdə də keçirmək niyyətindəyik. Fürsətdən istifadə edib Kanal 13 telekanalına və digər buradan canlı yayan televiziyalara minnətdarlığımızı bildiririk. Sağ olun ki, informasiya dəstəyi verdi. Sizlərə də uğurlar arzulayıram. Sağ olun. Bugün Almanya Kirin şəhərində Müsavat Və bu aksiyanın məqsədi Azərbaycanda olan siyasi məhbuslara, o cümlədən hüquq müdafiəçilərinə, bloqerlərə, jurnalistlərə azadlıq tələb ediblər. Mən də bir gənc müsavatçı olaraq bu aksiyada iştirak etdim və öz etirazımı bildirdim. Təbii ki, Azərbaycanda siyasi məhbusların olması bugünkü rejimin nəticəsidir. Və 25 il ərzində İlham Əliyev hakimiyyəti Azərbaycanda insanları günahsız yerə həbs etməklə məşğul olmuşdur. Təkcə bu siyasi məhbuslar deyil, ümumiyyətlə Azərbaycan əhalisinin əksəriyyət hissəsi bu rejimdən çox əziyyət çəkməkdədir. Və biz gənc olaraq buna etiraz edirəm və inşallah bu hakimiyyətin tez bir zamanda deviləcəyi və Azərbaycanda insan haqlarının, söz azadlığının, demokratiyanın bərqərar olacağını ümid edirəm və bu çox yaxınlarda inşallah baş verəcək və biz də inşallah mühacirətdə yaşayan Azərbaycanda öz doğma elimizə, obamıza qayıdacaq inşallah. Təşəkkür edirəm, rədd olsun diktatura.